Uyğunluğu müəyyən edin. 1. Meyvə yanlığı bərk və odunzaqlaşmışdır. Bu xüsusiyyət fındıq meyvəyə aiddir. 1-ə B uyğun gəlir. 2. Tacıqlara malikdir. Buynuz meyvə və paxla meyvədə meyvə yanlığı 2 tacıqdan ibarətdir. 2-yə A və C uyğun gəlir. 3. Meyvə yanlığı şirəli olub, xaricdən nazik dəriciklə örtülmüşdür. Gilə meyvədə meyvə yanlığı şirəli olub, xaricdən nazik dəriciklə örtülmüşdür. 3-ə D uyğun gəlir. Doğru cavab 1 B, 2 A, C, 3 D, D bəndi. Yeraltı qısa gövdəsi dibcik adlanan bitkidə olur. Bığcıq, kökümsov, meyvə kök, soğanaq, gövdə yumrusu. Soğanaqlı bitkilərin yeraltı qısa gövdəsi dibcik adlanır. Dibciyə malik bitkilərdə soğanaq olur. Doğru cavab D bəndi. Uyğunsuzluğu müəyyən edin. Kambi törədici toxuma, qan birləşdirici toxuma, pi epiteli toxuması, nektarlıq ifrazat toxuması, mantar örtük toxuması. Kambi qatının hüceyrələri bölünərək gövdənin eninə böyüməsini təmin edən törədici toxumadan təşkil olmuşdur. Bu doğrudur. Qan birləşdirici toxumanın bir növüdür. Bu da doğrudur. Pi epitel toxumasının deyil, birləşdirici toxumanın bir növüdür. Nektarlıq ifrazat toxumasına aiddir. Mantar örtük toxumasına aiddir. Doğru cavab C bəndi. Hansı çiçək qrupunda qeyri-bərabər saplaqlı çiçəklər əsas ox üzərində bərabər səviyyədə düzülür? Qeyri-bərabər saplaqlı çiçəklərin əsas ox üzərində bərabər səviyyədə düzüldüyü çiçək qrupu qalxan çiçək qrupudur. Qalxan çiçək qrupuna aid sxem C bəndində verilmişdir. A bəndində sadə sümbül, B bəndində sadə salxım, D bəndində sadə çətir, E bəndində başçıq çiçək qrupunun sxemi təsvir olunmuşdur. Düzgün fikirləri seçin. 1. Nərgiz soğanaqlı bitkidir. Bu düzgündür. 2. Şeh çiçəyinin yarpaqları tutucu orqandır. Bu da düzgün fikirdir. Şeh çiçəyi həşərat tutan bitkidir. Onun yarpaqlarının üzərindəki yapışqanlı damcılar həşəratları cəlb edir. Yarpağa həşərat qonan zaman yarpaq qatılaraq həşəratı tutur. 3. Çiyələyin üçər yarpaqlarının uç hissəsi bığcığa çevrilmişdir. Bu, səhv fikirdir. Çiyələyin yarpağı üçər mürəkkəb yarpaqdır, lakin bu yarpaqların uç hissəsi bığcığa çevrilməyib. 4. Tikanlar bitki orqanlarının yerüstü şəkil dəyişmələridir. Bu, düzgün fikirdir. 5. Kaktusun yarpaqları ehtiyat su toplayır. Bu, səhv fikirdir. Çünki kaktusda ehtiyat su toplayan orqan gövdədir. Doğru cavab D bəndi. Hüceyrəsində formalaşmış nüvəsi olmayan orqanizmləri öyrənən elm sahəsidir. Bildiyimiz kimi, hüceyrəsində formalaşmış nüvəsi olmayan orqanizmlər bakteriyalardır. Bakteriyaları bakteriyologiya elmi öyrənir. Doğru cavab E bəndi. Şəkildəki yarpağın növünü və aid olduğu bitkini müəyyən edin. Şəkildə verilmiş yarpaq tək ləkvari mürəkkəb yarpaqdır. Bu yarpaq itburnu bitkisinə aiddir. Doğru cavab C bəndi. Verilmiş hüceyrə strukturlarından hansılar həm bitki, həm də göbələk hüceyrəsində olur. Hüceyrə divarı və vakuol həm bitki, həm də göbələk hüceyrəsində olur. Doğru cavab 1-4 A bəndi. Leukoplast və xromoplast isə yalnız bitki hüceyrəsində vardır.
nöqtələrin yerinə uyğun gəlməyən variantı müəyyən edin. Bir cinsli çiçəkdə dişicik, ləçək, erkəkcik, saplaq olmaya da bilər. Bütün çiçəklərdə çiçək yatağı olduğu üçün D-bəndi doğrudur. Yəni, nöqtələrin yerinə çiçək yatağı yazıla bilməz. Əgər bir hüceyrəli canlının həqiqi ölçüsü 0,4 mm, böyüdülmüş ölçüsü isə 1,6 cm olarsa, işıq mikroskopunun böyütmə dərəcəsini hesablayın. Bir hüceyrəli canlının böyüdülmüş ölçüsü 1,16 cm, yəni 16 mm'dir. 16'ını 0,4'ə böldükdə 400 alırıq. Deməli, işıq mikroskopunun böyütmə dərəcəsi 400'dür. Doğru cavab C bəndi. Hansı bitkilərin bığcıqları gövdə mənşəlidir? Üzüm və qarpız bitkilərinin bığcıqları gövdə mənşəlidir. Doğru cavab E bəndi. Lərgə və noxud bitkilərində isə bığcıqlar mürəkkəb yarpaqların uç hissəsində əmələ gəlir. Uyğunluğu müəyyən edin. Orqanizmin bütün orqanlar sistemlərinin birgə fəaliyyətini tənzimləyir. Sinir sistemi. Orqanizmdə yaranan zərərli maddələri bədəndən kənarlaşdırır. İfrazat sistemi. Orqanizmin özünə oxşar nəsil törətməsini təmin edir. Cinsiyyət sistemi. Doğru cavab A bəndi. Cədvəldə X-in yerinə yazıla bilər. Cədvəldəki məlumatlara əsasən X bitkisinin bağ yarpağı olduğunu söyləmək olar. Çünki bağ yarpağının yarpaq damarlanması qöv süvari, çiçək qrupu sadə sümbül, kök sistemi isə saçaqlıdır. Doğru cavab B bəndi. Çiçəkli bitkilərin yarpağında üst və alt dərici arasında yerləşmir. Yarpaq xaricdən dəricik adlanan şəffaf hüceyrələrlə örtülmüşdür. Yarpaqda üst və alt dəricik arasında ağızlıqlar yerləşmir. Çünki ağızlıqlar dəricikdə yerləşir. Düzgün cavab C bəndi. Digər distraktorlarda verilmiş yarpaq ləti, yarpaq borcuqları, süngərvari toxuma və yarpaq damarı isə üst və alt dəricik arasında yerləşir. Bir ana hüceyrədə mitoz bölünmə yolu ilə İki qız hüceyrə yaranmışdır. Bu hüceyrələrdə xromosomların ümumi sayı 96 olarsa, ana hüceyrənin xromosom sayını tapın. Mitoz bölünmədə bir ana hüceyrədən onunla eyni xromosom sayına malik iki qız hüceyrə yaranır. Bu hüceyrələrdə xromosomların ümumi sayı 96 olarsa, 96'nı 2-yə bölərək 48 alırıq. Bir hüceyrədə 48 xromosom vardır. Bu, elə həm də ana hüceyrənin xromosom sayıdır. Cavab A bəndi. Yalnız bitki sistematikasında istifadə olunan sistematik kateqoriyaları müəyyən edək. Verilmiş sistematik kateqoriyalardan sıra və şöbə yalnız bitkilərin sistematikasında istifadə olunur. Doğru cavab B bəndi. Fəsilə, sinif, növ və cins həm bitkilərin, həm də heyvanların sistematikasında istifadə edilir. Düzgün fikri müəyyən edin. İnsana bənzər meymunlardan fərqli olaraq insan skeletində kəllənin beyin şöbəsi üst şöbəsindən böyükdür. Bu fikir düzgündür. Doğru cavab D bəndi. Digər fikirlər isə yanlışdır. Çünki həm insan, həm də insana bənzər meymunlar məməllər sinifinin primatlar dəstəsinə aiddir. Həm insan, həm də insana bənzər meymunlar mimik əzələlərə malikdir. Həm insan, həm də insana bənzər meymunların barmaqlarında yastı dırnaqlar vardır. Nöqtələrin yerinə uyğun gələn sözlərin düzgün ardıcıllığını müəyyən edin. Canis familiaris evitinin latınca adıdır. Bunlardan birinci söz, orqanizmin hansı
cinsə, ikinci söz isə birinci ilə birlikdə hansı növə mənsub olduğunu bildirir. Sualın doğru cavabı 1, 4, A bəndi. Hansı toxumanın əsas xüsusiyyəti oyanma, qıcıqların qəbulu və ötürülməsidir? Sinir sistemini əmələ gətirən sinir toxumasının əsas xüsusiyyəti oyanma, qıcıqların qəbulu və ötürülməsidir. Doğru cavab B bəndi. Ağac gövdəsində ələyə bənzər borular harada yerləşir? Ağac gövdəsində ələyə bənzər borular qabıq qatında, floemada olur. Floema mantarla kambi arasında yerləşir. Doğru cavab E bəndi. Çiçək tacını nə əmələ gətirir? Ləçəklər, kəsə yarpaqları, tozluqlar, erkəkçik sapları, dişiciklər. Çiçəkdə müxtəlif formalı və əlvan rəngli ləçəklər çiçək tacını əmələ gətirir. Doğru cavab A bəndi. Koloniya halında yaşayan bir hüceyrəli orqanizmdir. İnfizor tərlik, Volvox, Chlamydomonada, yaşıl Evgliana, adi amyub. Verilmiş bir hüceyrəli canlılardan yalnız Volvox koloniya halında yaşayır. Doğru cavab B bəndi. Mətndə buraxılmış ifadələrin düzgün ardıcılığını müəyyən edin. Özək gövdənin mərkəzində yerləşir. O əsasən canlı hüceyrələrdən ibarət ehtiyat toplayıcı toxumadan təşkil olunmuşdur. Özəkdən gövdənin digər hissələrinə doğru özək şüaları uzanır. Sualın doğru cavabı 6, 3, 4. Şəklə əsasən düzgün olanları seçin. Şəkildə çiçəkli bitkinin X, Y və Z hərfləri ilə müvafiq olaraq yarpaq, gövdə və kökü göstərilmişdir. 1. X qazlar mübadiləsini həyata keçirir. Bu, düzgün mülahizədir. Yarpaq qazlar mübadiləsini həyata keçirir. 2. Z-də örtük toxuma olmur. Bu, səhv mülahizədir. Bitkinin digər orqanlarında olduğu kimi, kökündə də örtük toxuma olur. 3. X-də üzü maddələrin hərəkət etdiyi borular vardır. Bu mülahizə doğrudur. Yarpaqda üzü maddələrin hərəkət etdiyi borular olur. 4. Y-in bütün hüceyrələri canlıdır. Bu da səhv mülahizədir. Çünki gövdədə xilema boruları ölü hüceyrələrdən təşkil olunmuşdur. 5. Z-də suyu və suda həll olmuş mineral maddələri sormaq qabiliyyətinə malik hüceyrələr vardır. Bu mülahizə doğrudur. Kökün sorucu zonasındakı əmzi tel hüceyrələri suyu və suda həll olmuş mineral maddələri sorur. 6. Y-də floema lifləri olur. Bu da düzgün mülahizədir. Gövdənin qabıq qatında floema lifləri vardır. Doğru cavab 1, 3, 5, 6. Cədvələ əsasən X-in qiymətini tapın. Cədvəldə verilmiş palıd və toz ağacı bitkilərinə aid zoğlarda cəmi 14 buğum vardır. Əgər palıd zoğunda 5 buğum arası vardırsa, 5 üstəyələk 1, bərabərdə 6 buğum vardır. Buğumların ümumi sayından, yəni 14-dən 6 çıxdıqda 8 qalır. Deməli, toz ağacı zoğunda buğumların sayı 8-dir. 8-dən 1 çıxaraq toz ağacı zoğundakı buğum arası sayını hesablayırıq. Doğru cavab 7. Şəklə əsasən yanlış olanları seçin. Verilmiş şəkil buğda bitkisinin dəm meyvəsinə aiddir. Dəm meyvədə meyvə yanlığı quru olduğuna görə 1. Yanlışdır.
İki düşeyim. Bu doğrudur. Üç tohum kabığı. Bu da doğrudur. Dört ləpə. Dört yanlışdır. Çünkü dört rəqəmi ilə ləpə deyil, endosperm göstərilmişdir. Beş endosperm. Beş rəqəmi ilə ləpə göstərilmişdir. Sualın doğru cevabı 1, 4, 5. Uyğunluğu müəyyən edin. Quşəbbəyi toxumu, soğan toxumu. Quşəbbəyi iki ləpəli, soğan isə bir ləpəli bitkidir. A. Ehtiyat qida maddələri üşeyimdə toplanır. Bu fikir quşəbbəyi toxumuna aiddir. Çünki quşəbbəyi iki ləpəli bitkidir və ehtiyat qida maddələri onun toxumunda rüşeymdə toplanır. B. Rüşeymində bir ləpə olur. Bu mülahizə soğan toxumuna aiddir. C. Ehtiyat qida maddələri endospermdə toplanır. Bu mülahizə də soğan toxumuna aiddir. D. Generativ orqandır. Bu ortak mülahizədir, çünki toxum generativ orqandır. Y. Rüşeymində iki ləpə olur. Bu fikir quşəbbəyi toxumuna aiddir. Doğru cavab 1A, E, 2D, 3B, C. Şəkildəki bitki orqanlarının yeraltı şəkildəşmələrinin birindən bilavasitə yan köklər inkişaf edə bilməz. Bu yeraltı şəkildəşmə hansı hərflə işarə olunub? Nə üçün ondan bilavasitə yan köklər inkişaf etmir? Şəkildə çuğundur, kartof, yer kökü və georgin bitkilərinə aid yeraltı şəkildəşmələr verilmişdir. L hərfi ilə işarə olunmuş kartofun gövdə yumrularından bilavasitə yan köklər inkişaf etmir. Çünki gövdədən bilavasitə yan köklər yox, əlavə köklər çıxır. N hərfi ilə işarə olunmuş yeraltı şəkildəşmələrdə ehtiyat qida maddələri harada toplanır? N hərfi ilə işarə olunmuş yeraltı şəkildəşmələr kök yumrularıdır. Kök yumrularında ehtiyat qida maddələri əlavə və ya yan köklərdə toplanır. 30-cu sualda K, L və M hərfləri ilə işarə olunmuş yeraltı şəkildəşmələrin adlarını yazmamız tələb olunur. Gördüyümüz kimi K və M hərfləri ilə meyvə kök, L hərfi ilə gövdə yumruları işarə olunmuşdur.